Adama 15 manat düşür. Təsəvvür edirsiniz də? Şəhərdə belə qiymətə set hər yerdə tapılmır. Deməli, Greenhouse-da 60 manata 4 nəfərlik set var. Setə soyuq qəlyanaltılardan çoban salatı, qarışıq pendir, turşular, qatığı, acikası, yerindəcə hazırlanan orijinal duşesi və qarışıq kabablar daxildir. Burada da lülə, tikə, toyuq, antrikot, kartof quyruq, kartof lüləsi və tərəvəz kababları yer alır. Bir sözlə ətdən bol setdir. Yeri gəlmişkən ətləri dadlı idi. Düzünü demək lazım. Nə yalan deyim, bu məkandan bu performansı gözləmirdim. Amma mən sizə ətdən deyil, kartofdan danışım. Setdə verilən kartof lüləsinə heyran qaldıq. Sanki püreni şişə çəkib vermişdilər. Dadı damağımızda qaldı. Hətta dözməyib əlavə yenə sifariş etdik. Bir də məkanda yerindəcə hazırlanan düşes çox ləzzətli idi. Gəlib eləsəz mütləq yoxlayın. Bu setin qiyməti 60 manatdır. Şəhərdə bir yerdə oturanda adama 20-25 manatdan aşağı düşmür. Amma burada 15 manatdır. Məkanda canlı ifalar olur. Belə deyim də, daha çox kişilərin böyük həvəslə gələ biləcəyi bir yerdir. Amma salonu tam bağlatdırıb ailəvi tədbirlər də keçirmək olar. O ki qaldı ünvana, Greenhouse Hökməli dairəsi yaxınlığında yerləşir.